Sağın Əşamağın bu dəfəki qonağı Baku City Hospitaldan dəvətli stomatolog-implantolog Naib Məmmədov olacaq. Bu proqramda kəsifsiz, tikişsiz, tam ağrısız implant əməliyyatları haqqında danışacaq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Xoş gəldiniz, dəyərli izləyicilərimiz. Bu dəqiqədən etibarən bizi izləyirsinizsə, sağlam yaşamaqdasınız. Proqramımızın artıq ikinci hissəsinə başladıq və anonsları da izlədiniz. Xəbərdarsınız ki, proqramımızın ikinci hissəsinin qonağı kimdir? Mənə isə sadəcə onu təqdim etməyə qalır. Beləliklə, Baku City Hospitalın implantolog-stomatologu Naib Məmmədovdur. Gəlin, Naib doktor, xoş gəldiniz. Necəsiz? Xoş gördük. Çox sağ olun, təşəkkürlər. Buyurun, zəhmət olmasa, əyləşin, yerinizi rahatlayın. Özünüzə maket də gətirmisiniz, elə mi? Bəli, dişlər var, yeniliklər var, onlar barədə danışacaq yəqin ki. Yəni, qısa zamanda olsa da insanlarımıza marifləndirmək lazımdır. Stomatolog, yəni, belə deyək ki, inqilabı kəşfidir, elə mi? İnqilabı kəşfi, yəqin ki, kəşflər davam edəcək. Təbii ki, edəcək. İllər keçdirsə yeniliklər Amma olur. Amma artıq dişsiz insan qalmasın, deyək də. İnşallah ki, marifləndirməyimiz bizim çox bir xeyir olacaq. İnsanlar gələr, çox suallar verirlər, çox. Qorxuları da çoxdur. Ən çox verilən biraz... suallar nədir, misal üçün? Ən çox verilən suallar təbii ki, uzun ömürlüdürmü, ağırlıdırmı, yəni bir növ əməliyyatdır. Yəni, minə bir əməliyyat olsa da əməliyyatdır. Yəni, qorxuları var təbii ki. Amma implant yarandığı gündən belə bir fikir, yəni hər birimiz eşitmiş ki, kimin implantı var, o artıq ömürlükdür. Yəni, haradasa bir tərəfdən içimiz rahat olur. Yəni, əməliyyata getsək belə, ən sonda dişsiz qalmayacaq və ömrümüzün sonuna qədər o dişlər bizimlədir, bizə xidmət eləyəcək. Bu doğrudurmu? Əlbəttə ki, ömürlük heç nə yoxdur həyatda. Mən də belə fikirləşirəm. Yəni, düzdür, o 80-ci illərdən artıq tətbiq edilməyə başlayıbdır. 80-ci illərdən 30-35 il, 37 il daha insan ağzında daşıdığı implantlar var. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, pasiyent özü düzgün qulluq etməlidir. Həkimə gəldim bir dəfə. Bununla iş bitmir. Söhbət implantdan gedir, elə mi? İmplantdan, implantın üzərinə qoyulan dişdən fərq etməz. Ya cisim deyib keçmək lazım deyil. Hər zaman fırça almaq, hər zaman qulluq etmək, hər zaman baxımlı olmaq, ağızçına baxmaq lazımdır. Fırçalamayan həqiqətən varmı elə bir pasiyentlər? İnansız o qədər elə bir pasiyentlərimiz gəlir. Biz buradan demək də düzgün deyil. Bax, sizin yanınıza gələndə hər halda tutaq ki, estetik cərrah insanla danışarkən artıq bilir ki, hə, bu xanımın tutaq ki, yanağına dolğu vurulub, dodağı şişirilib, burnu tutaq ki, əməliyyat olunub. Bəs stomatoloqlar necə? Ağız boşluğuna baxarkən bəlli olurmu ki, bu insan ağız boşluğuna çox yaxşı baxır, gigiyenasına diqqət yetirirmi, həqiqətən də dişlərini fırçalayırmı? Yəni, artıq o qədər dişə baxırıq ki, efirdə də kiməsiz deyəndə yalnız dişə baxırıq. Doğrudan. Onu artıq ilk olaraq danışanda onu bilirik. Baxanda görünür. Təbii ki, o əməliyyat sonrası daha çox bilinir. Çünki bizə müraciət eləyənlər, implanta müraciət eləyənlər ən çox tam dişsiz çənələrdir. Tam dişsiz çənədə artıq o necə baxacaq bilinməyəcək. Biz sadəcə olaraq deyirik, əməliyyat sonrası ilk 10-15 günündə ağızçına düzgün şəkildə qulluq etmək lazımdır. Nə etmək lazımdır? Bax, yəni, əməliyyətə hazırlıq üçün öncədən hazırlıq üçün tam dişsiz çənəyə hansısa bir qulluq deyil də, hansısa bir xəstəliyin olmasındır. Amma əməliyyat sonrası tam qulluq lazımdır. Qarqara deyəcək qarqara, fırçalama deyiləcəksə fırçalama. Dərmanların düzgün qaydada istifadəsi də hansı ki antibiotiklərdir, qarqaralar üçün dərman preparatlardır. Bunlardan düzgün qaydada istifadə etmək lazımdır. Bəzən olur ki, gəlirlər, istifadə etmişəm deyirlər, amma baxırsan... Bəlli olur ki, etməyib. Yəni, tikişlərin üzərində qidanın qalması o implantın da gələcəyində problemlər yaradır. Onun üçün qulluq mütləqdir. Əlbəttə. Yəni, ağzımda diş yoxdur da mən nəyə fırçalayım deməklə də keçmir. Və yaxud da ki, mən qorxdum, qanama olar. Bəlkə ağrıdan qorxurlar. Yəni, ağrı olar yalnız bir gün. Yəni. Əməliyyat üçün yara ağrısı. Daha sonra ağrı zatən olmur. O da orqanizmin anası olan bir şeydir. Yəni, belə deyək, orqanizmin ağrı reaksiyasını zatən şişlə göstərir. Müəyyən qədər şiş günlüyanda ağrı donmur. Ağrı yoxdur, mən qanamadan qorxuram. Qanamadan qorxduğum üçün fırçalamaq istəmirəm. Və yaxud da istəmədim deyilən bir problem. Bildiyimə görə dişi çıxartdıqdan sonra cəmi 24 saat ərzində dişi ağız boşluğunun qarqara etməksə olmaz, elə deyilmi? Çünki orada... Əgər diş çəkilirsə... Çəkilirsə... Və dişiş atılmırsa, filip bağlanmırsa, təbii ki, 24 saat qoymur. 24 saat da deyim ya, bu gün qarqara etmə də sabahdan et. Çünki yığılan laxta oradan çıxarlarsa, yatan zamanda olsa, gün ərzində də olsa qanaxmalar ola bilər.
Əgər tikiş qoyursa, qanaxma o qədər də olmur. Olmayacaq. Biz bugün implantlardan danışıq, dəyərli izləyicilərimiz. Yeri gəlmişkən sualınız olarsa, bizim implantologa zəng eləyə bilərsiniz. Maraqlıdır mənə, gətirdiyiniz bax, bu əşyalar nədir? Biri... Gətirdiyim, təbii ki, implant da bir də kəsiksiz, tikişsiz üsullə, şablon üsullə istifadə edilən bu şablonlarımızdır. Bu şablonlar öncədən hazırlanır hərçəniyə görə və tam kəsiksiz əməliyyat etmək üçün. Təbii ki, bu hər kəsə aid deyil, yəni sümüş normal olmalıdır. Şablon dedikdə, yəni... Yəni, bu ağıza uyğun düzəlir. Hə. Bu, müvəqqəti dişlərdir, eləmi? Müvəqqəti diş deyil. Sadəcə, əməliyyat etmək üçün burada gördüyümüz bu dərikçilərdən frezlər keçir. Hı-hı. Yəni, burada hansı bir kəs yatmırıq. Yəni, onun üçün normal ət üzərindən dərini bağlanır. Hətta hansı bir kəs yoxdur. Ağız boşluğumuzda o boşluq olan yerlərdə, eləmi? Boşluq olan yerlərdə ola bilsin, ümumən dişsiz çən olsun, onları da etmək mümkündür. Yəni, burada üstünlük cəhətləri nədir? Tam boşsuz, boş olanda, dişsiz çən olanda. Artıq hansı dişlərin köşünə bağlayacaq, onu da bilirik. İki dişin arasında düşməyəcək, gələcəkdən anatomik quruluşdə bir problem olmayacaq, estetik qasında problem olmayacaq. Ölçülər önəmlidir, ölçülərdən əlavə çənə sümüyü önəmlidir. Sümüyü normaldırsa, implant da normal olacaq. Sümüyü normal deyilsə, biz sümüyü köçəcəksə, artıq bu üsula keçə bilməyəcəyik. Çünki açıq əməliyyata gərək olacaq. Bunu necə dəyərləndirirsiniz? Hansı müayinə üsullardan istifadə edirsiniz? İlk öncə təbii ki, üç ölçülü rentgenə göndəririk. Daha sonra onun üzərində planlama aparırıq. Hansı nahiyədə nə qədər sümük var. Və o sümük bizim üçün yetərlidir. İmplantlarımıza görə yetərli deyil. Yetərli deyilsə, artıq orqanizm müəyyən hissələrində, öz çənəsində də olar, çanaq sümüyü də olar, qabırğa olar və yaxud da alınmış greftlər ola bilər, heyvan mənşəli sümüklərdir. Artıq orada itirilən sümük dərəcəsindən asılı olaraq biz üsullarımızı seçirik. Tamamən sıfır vəziyyətində olanda illərimizi də ötürə bilərik. Yəni, düzü gəlirlər, mən tez bir zamanda diş istəyirəm, amma tez bir zamanda itirəm. O mümkündür mü yeri gəlmişkən yəni? Tez bir zamanda tək dişlərim mümkündür. Sümüş normaldırsa, implant normaldır, uygulaması edən kimi üzərinə yükləmə verə bilirik. Yəni, müvəqqəti olaraq yükləmə veririk. Görüntü olaraq, estetik görüntü olaraq pozulmasın görüntüsü. Əsasən, ön dişlərdə çox adam deyir, işimlə əlaqədar insanların ünsiyyətdə olduğuma görə mən dişsiz qala bilmərəm. Əgər sümüyü normaldırsa, biz sümüyü köçürməyəcəksə, ona yükləmə verə bilirik. Tam dişsiz çənədə biraz çətin məsələdir. Hə, onu biraz hazırlamaq lazımdır. Bizim bu milli mətbəximizdə genişlik olduğuna görə qidalamada da çətinliklər var. Yəni, yüngül qidalar yeyin, sərt yeməklər yeməyin, qoyduğumuz qriflərdə problem olar deyə desək yeri gəlmişkən, olmur. Aha, çox maraqlı. Misal üçün, əgər burun əməliyyatı olunan bir insan varsa, həmin o qriflər tutaq ki, nə bilim, əriyə bilir, yerindən oynaya bilir. Bəs o, zaten qoyduğumuz grif orada qalacaq deyilən bir şey yoxdur. Grif yerini dəyişir. Öz sümüyü ilə dəyişdirilir. Orada qalan, biz qoyduğumuz qriflər orada qalmayacaq. Amma müəyyən qədəri qalır, müəyyən qədəri zaten öz sümüyü ilə dəyişirilir. Demək ki, implantları ağız boşluğuna yerləşdirmədən əvvəl əlbəttə ki, xüsusi müayinə üsullardan keçirilməlidir. Doktorlar əlbəttə ki, onu müayinə olunacaq, ölçülərini götürəcək, izləyəcək ki, damaq həqiqətən də müsaitdirmi? Bu implantların yerləşdirilməsini. Bir də bilirsiniz, ən çox verilən suallardan bir çoxları da bundan ibarətdir ki, implantların hansı ölkənin istehsalından bir çox şey asılıdır. Bəziləri deyir ki, tutaq ki, İsveçrənin, yəni markanın adını söyləməyəcəm, implantları daha uzun ömürlüdür, daha keyfiyyətlidir. Amma Çinin tutaq ki, istehsal etdiyi implantlar o qədər də keyfiyyətli deyil. Amma bu arada da aralarındakı qiymət fərqi də həddindən artıq çox böyükdür. Təbii. Bax, sizin bir stomatoloq, implantoloq olaraq fikriniz mənim üçün çox önəmlidir. Ümumiyyətlə, bütün... Hər birimiz istəyirik ki, əlbəttə, madam ki, bu işə artıq başlayırıqsa, ağzımızdaki dişlərimiz bizi uzun illər boyu bizə xidmət eləsin. Zaten gələn pasiyentlər də hər zaman onu soruşur. Hansı firmadır, bu firmanın üstünlüyü varmı və yaxud da ki, qoyacağınız firma həqiqətən də o firmadırmı deyə. Təbii ki, implant zamanı zaten görürlər hansı qablaşdırmadan açılır deyə. Bütün dünyada implant firmaları çoxdur. İsveçrə deyəndə İsveçrənin bir firması yoxdur, Almaniya deyəndə bir Doğrudur, firması yoxdur. Razı. Hər ölkənin çeşitli firmaları var. Bugünə qədər demək olar ki, 550-dən yuxarı firma var. Təbii ki, bunların hamısı ölkəmizdə yoxdur. Say seçimi implantlar gətirilir ölkəmizə, zaten orada heç bir problem deyil. Yeri gəlmişkən, bunu kim seçir? İmplantoloq mu seçir? Əlbəttə ki, təklifi o edir. Biz isə gələn təkliflərdən seçirik. Şirkətlər çoxdur, gətirən şirkətlər çoxdur. Baxırıq, seçirik, bunun istehsal texnikası nədir, üzcəlləsi nədir, bizim üçün üstünlüyü nədir, mənfi tərəfi nədir, bunların hamısı seçilir.
seçib ondan sonra edirik. Çünki implant yarandısa, bütün firmalara baxsan 20 illik, 30 illik, 10 illik, 5 illik bir şirkətdirlər. Amma bu il müddətində bunlar nə bir problemi yaranıb? İmplant şərt deyil, qoydum, bitdi. 5 ildən sonra nə baş verəcək? Sənin sümündə nə qədər sorulma gecək və yaxud da gedəcəkmi? Bunlar araşdırılır. Onlar araşdırıldıqsa da, yəni şirkətlər buna nisbətən qabağa gedirlər, buna nisbətən brendləşirlər, tanınırlar. Ona görə də biz də seçirik. Hətta biz indi ekranda da görürük, dəyərli izləyicilərimiz, implantların. Bəli, bu şablon üsulundan işlənmədir. Əvvəlcədən işarələyirsiniz. Əvvəlcədən diş əti işarələyir, düzdə orada bir model üzərindədir. Aha. Model üzərində ondan işarələnməyəcək. Normalda diş ətində yerlər bəlirlənir, daha sonra əməliyyat aparılır. Və bu bir etapdan mı aparılır, yoxsa bir neçə etapdan ibarətdir? Bu zaten öncədən planlama gedir. Hər dişə görə, hər ağza görə bu şablonlar hazırlanır. Hı-hı. Əgər pasiyent istəyirsə, dərhal yükləmə də istəyirsə, bunların hamısı laboratoriyada hazırlandıqdan sonra biz əməliyyat gününü təyin edirik. Dişi xaric etdikdən sonra mı dərhal implantın yerləşdirilməsinə? Xaric etdikdən sonra da olar, məsələn, bu model üzərində bilinir ki, diş çoxdan çəkilmiş bir modeldir. Çoxdan çəkilə də bilər, dərhal da yükləmə verilə bilər, dərhal diş çəkən kimi implant qoya bilər, yalnız diş çəkər zaman hansısa bir iltihab prosesi olmasın köklərdə, hansısa bir kist olmasın. Hı-hı. Olduğu müddətdə biz onu gözləmə müddətini alırıq, gözləyirik, tam sağalır, daha sonra implant qoyuruq. Tam sağlamdırsa əgər, implantı da yükləyə bilərik, üzərində dişində yükləyə bilərik, dişli olaraq gedə bilər pasiyentimiz. Restorumuz soruşur ki, bəs bu dişi çıxardan kimi, axı orada istər-istəməz bir yara olur, qanamaları olur, yerin damağın sağalması məsələsi Hı-hı. var. Bunu həmin zaten, necə? Implantımız qanla birləşir. Qansız bir yer implant qoyulmur, orada qan mütləqdir. Olmalıdır ki, doğrudur. Düzdür, biz indi animasiya bir videosu qoymuşuq, orada qan verilməsin deyə, amma kəsisi, tişisi olsa da biz qanlı bir yerə qoyuruq, canlı toxumaya qoyuruq o implantı, onun sayəsində olduğuna birləşir. Hətta biraz öncə, bax, alt çəməz sümüyünün əksikliyindən danışdıq, sümüyünün əriməsindən, elə mi? Çox gözəl bir slayddır. Bunu bir daha hərəkətə gətirsək, əslində, dəyəli var ki, biz onu görə bilək. Həqiqətən də sümüyün içi sanki belə dəliklərdən ibarətdir. Çox bəli, o qruplar var, sümükdə qan qrupu kimi qruplara bölünür zaten, deyə bir 4 qrupuna qədər. O məsamələr qruplara görə də çoxluğu, azlığı var. Və yəqin ki, illər boyu bu təzikdən, Təzikdən sıxılma ola bilər, təzikdən azalma ola bilər. Mineralsızlıqdan mı nədir? Genetik faktordur. Aha, əsas qruplar genetik faktordur. Yavaş-yavaş görürsünüz ki. O artıq boşluqlarıdır. O boşluqları siz həmin o qreflərlə doldurursunuz. O zaten sümüyün iç boşluğudur. Bu animasiya işarətində biraz onu böyüdülmüş göstərilir. Belə baxanda ki, rengində bu cür sümük görəndə bunu D4 kimi götürürük. Çünki tam yumuşaq bir sümükdür. Artıq ora belə bir sümüyə biz implant yükləməsi verdikdə üzərinə diş Elə də qoymuruq, çünki tork verməsi, bərkiməsi, tork əlimizdə hiss edirik o torku zaten. Tam fırlanırsa, tam torku verə bilməmişsiniz, təzliqi verə bilməmişsiniz, üstünə yükləmə vermirik, çünki sümüyün qrupundan çox yaxsındır. Doktor, yaxşı, tutaq ki, onu yerləşdirdiniz və hiss edirsiniz ki, orada boşdur. Onu orada necə bərk edəcəksiniz? Boş olsa belə onun gözləmə müddəti var, 3 ay ərzində zaten özü bərkəyir. Və biz diş ətlərin flipi bağlayırıq və saxlayırıq. Yəni, o implantları yerləşdirməsin. Bir günün işi olması üçün bizim sümüyümüz qan etməlidir bizi. Qan etmirsə, pasiyentimiz gözləməlidir. 3 ayda gözləyə bilər, 4 ayda gözləyə bilər. Doğrudur, o da pasiyentin durumuna görə. Durumuna görə. İstəyirlər çoxdur, amma dişlərə görə. Reallığı da nəzərə almaq lazımdır. Biz bugün implantlardan danışırıq, dəyərli izləyicilərimiz və Nail doktor bizimlə bərabərdir. Müəyyən slaytların üzərində də danışırıq. Bəs onun yanındakı olan cihaz nədir? Bu sadəcə o bizim bir implantdır. Aa, gətirmiş sözünüzdə. Təbii ki, bu ağza bağlanan ölçü də deyil. Göstərmək üçün olan bir şeydir. Ölçülər olaraq bunlar deyil. Göstərə bilərikmi? Aha, göstərirlər artıq onu. Bu da implantlarımızdır. İmplantların zaten görüntü olaraq eynidir, yivləri, dizaynı, quruluşu. Sadəcə o ölçü olaraq o deyil, bu göstərmək üçün olan bir şey. Baxışımdan hiss elədiniz ki, yəni bunun üçün. Baxışdan zaten bildim. Aha. Bu da bunun üzərinə keçirilən abatmıdır. Zaten bundan sonra dişlər qoyulur. Aha, yəni bunun artıq böyüdülmüş bir böyüdülmüş forması göstərmək üçün sadəcə o əyani olaraq biz sizə göstəririk. Və bu metaldan mı? Titanium tərkibində, əsası titanium tərkib olur. Amma metaldır da, yəni ağır toxluqda birləşdirirsiniz. Aha,
Yox, qırmadım. Soruşurlar, qırdım. Hə, bu artıq dişi də onun üzərinə 30 durursunuz. Onlar bağlanır, təbii ki, ondan sonra diş qoyur. Daha sonra isə o diş qapaqçığı yerləşdirir. Seri gəlmişkən, əks göstərişi varmı? Tutaq, kimlərəsə etmək olmaz. Əks göstərişi... Amaniyyəti qaytarım. Bəs o nə dəlinizdə? Hə, bu da xüsusi bir açarıdır. Bu açarı, bu adam bağlı. Çözdüm mən bu məsələni. Bunun biraz böyüdülmüş variantı göstərişi, hər kəs görsün. Onu orada bağlayırsınız və ən sonda da qapaqçığı üzərinə yerləşdirirsiniz. Daha sonra qapaqçığı. Asistent olaraq məni götürə bilərsiniz yanınıza. Götürə bilərik. Aha. Dəyərli izləyicilərimiz, biz implantlardan danışırıq. Stomatologiyanın inqilabı olan kəşfdir, bilirsiniz. Dişsiz adam qalmasın deyirik və əgər suallarınız varsa bizə müraciət edə bilərsiniz. Bizim süjetimiz olacaq. Gəlin onu izləyək, daha sonra isə Nail doktoruna söhbətimizi davam etdirəcək. Bu arada zənglərinizi gözləyirəm. Belə dəyərli izləyicilərimiz, Naib Məmmədov bizimlə bərabərdir, stomatoloq, implantoloqdur. Biz bugün implantlardan danışırıq, yetərincə maraqlı bir mövzudur. Yeri gəlmişkən suallarınız varsa bizə zəng eləyə bilərsiniz, bu zamanı dəyərləndirək. Və biraz öncə bu görüntülərdən əvvəl biz artıq müəyyən slaytları da göstərdik ki, implantları az boşluğuna necə yerləşdirirlər. Yəni olsa da sağ olsun Naib doktor özü ilə bərabər müəyyən cihazlar da gətirib ki, bizə göstərsin ki, necə proses baş verir. Hər kəsə implantları yerləşdirmək olarmı? Əlbəttə ki, bu çənə sümüyünün möhkəmliyindən asılıdır. Tutaq ki, yanaşı hansısa xəstəliklər var, şəkərli diabet xəstəlikləri var, nə bilim, digər hansısa bir ciddi bir xəstəliklərin fonunda. Bu implantları yerləşdirmək olarmı? Şəkərli diabetdə biz zaten onu müayinələrdən keçiririk, 200-ün üzərinə qalxmasın deyə. Normal şərtlərdə əvvəllər belə deyə, 140-ın üzərinə qoyulmurdu, 140-ı keçməməli idi. Artıq 180-200 olsa belə implant uygulaması edə bilirik. Yalnız başqa nə xəstəliklərdə ürək problemi olan, ürək stent qoymuş olan və yaxud da açıq əməliyyat edilmiş olan artıq ürək həkiminlə belə vasitə söhbət edirik. Onun icazəsinlə, yəni bir il keçməlidir təbii ki, onu biz də bilirik. Bir ildən sonra öz həkiminlə danışmalıyıq. Risk amilləri nədir? Burada bax, əsas risk nə ola bilər? Ürəkdirsə, stendə artıq yerləşdirilib. Yəni, əməliyyat zamanı istifadə olan anesteziya, adrenalin tərkibli anesteziyalardır və yaxud da narkoz altında olsa belə ona verilən iynələrdir. Yəni, ona görə biz bunu həkimindən danışmaq lazımdır ki, buna, bu pasiyentimizə biz implant uygulayacaq. İmplantımızın müddəti var təbii ki, bir implantdır və yaxud da 6-3 sənə komple implant olacaq. Bunun üçün biz öz həkimindən danışmalıyıq. Əməliyyat gedə bilər 3 saat, əməliyyat gedə bilər 4 saat ki, burada sümük köçürmələrdən də istifadə edə bilərik. Bunun üçün buna vurulacaq iynələr, vurulacaq adrenalindən əks təsir olarmı? Və onkoloji xəstələrə təbii ki, olmaz, ximioterapiya alırsa, əgər onlara tamamən olmaz deyirik, başqa bir problem yoxdur. Başqa bir istənilən pasiyentlər implantdan yararlana bilər. Yaş məhdudiyyəti var mı burada? Əsas çənə sümüyünün inkişaf müddəti bitdikdən sonra deyirik. Yəni, ağıl dişlərinə qədər tamamən çıxıbmı, tam çənə formalaşıbmı. Yəni, bu, haradasa 17-18 yaşından daha sonra, bəzən olur 21-22-23 yaşlarında. Amma təəssüflər olsun ki, az yaşda da dişini itirənlər az deyil. Müəyyən səbəblərdən. Sadə bir kariyes düşməsindən belə dişini çəkdirənlər var. Yaxşı, biz o halda nə edirsiniz? O halda məcburuq çənə inkişafını yenə də gözləyək. Müvəqqəti diş taxtı da yəqin müvəqqəti dişlər də qoyula bilər və yaxud da dişsiz də qala bilər, amma
az yaşlı dediyimiz 11-12 yaşında zaten implant uygulanması etmeyecek. Müəyyən yaşına çatmalıdır, müəyyən yaşına sonra. Yəni, alt çənə, belə deyək də, sümüyünün inkişafı neçə yaşa qədər davam olunur? Biz onu deyirik, ağıl dişlər çıxana qədər. Kompərzan olur, 14-15 yaşında da tam çənə formalaşıb, artıq bundan artıq böyüməyəcək deyə. Bəzi onları 21-22 yaşına qədər çəkilir. Tam olaraq onu soruşacaq. Tam ortalama olaraq 17 yaş deyirik. Ondan o tərəfə, üstə rengin altında baxırıq. Tamamən düzgündürmü, düzgündürmü biz ona implant uygulaması eləyə bilərikmi? Boks texnikası nədir? Biraz istərdim ki, o haqda danışasınız bizə. Boks texnikası, bu slayddan sonra slaytda var zaten. O, tam itirilmiş çənə sümüyündür. İllərlə protez ağzından çıxan bir, protez gəzdirən bir pasiyentlərimizdə sümüy tamamən yox olur. Demək olar ki, implanta yararsız vəziyyətdə olur. Bunun üçün biz sümük köçürmək məcburiyyətindəyik. Sümük köçürmək bir neçə üsullar var, hansı nahiyyə, hansı üsuluna köçürəcək. Boks texnikasında artıq müəyyən hissədə, ən çox aşağı çənələndə deyək ki, arxa dişlərdə protez çökəklik verir. Çünki burada mandibulyar sinir var mental dəliyə qədər, o sinirə qədər olan məsafədə sümüyümüz yetərsiz qalır. Boks texnikasında biz orada artıq sümük köçürürük. 3-4 ay müddətində gözləmə bir müddətimiz var, daha sonra implant uygulanması edirik və bir 3-4 aydır. Ondan sonra gözləmə müddətimiz var. Biraz vaxt sıxıntımız təbii ki, hər zaman narahatçılıq olur, amma... Hətta biz indi görürük. Bax, bu çox maraqlı bir metoddur. Həmin bu söylədiyimiz boks texnikası budur, elə mi? Sanki yəni, o bədənin... boşluğa nəsə yerləşdirdiniz. İtirilmiş bir sümükdür. Bu qreftdir, animasiya şəklində göstərilir və üzərinə membran yerləşdirilir. Diş əti bağlanır, filə bağlanır, gözləmə müddətində 3-4 ay təbii ki gözləyir, daha sonra implant yerləşdiririk. Həqiqətən də maraqlı bir proses, mən heç bunu görməmişdim. Yəni, istənilən halda... İstənilən halda dişsiz heç kim qalmır. Doğrudur, çox gözəl bir xəbər dərsinə qalsa. Çünki əvvəllər yadımdadır ki, körpücülər hazırlayırdılar, elə deyilmi? Protezlər olurdu, körpülər olurdu. Və hətta uşaq üçün 15-20 il əvvəl desək. Qonağa getmişdim bir dəfə, gecə vaxtı durub susamışdım, su içmək istəmişdim. Bir baxdım ki, belə bardağın içində əməli başlıq, yəni çənə çıxıb da suyun içində saxlanılır protezlər. İlk dəfə onu görmüşdüm, həqiqədən də hürkmüşdüm. Təbii ki, uşaqlıq çağlarım olduğu üçün, yəni o qədər marifli deyildim bu sahə ilə bağlı, amma nə yaxşı ki, artıq bütün bunlara son qoymaq olur, elə deyilmi? Yoxsa hələ də aktuallığı qalıb. Bu ağızdan çıxarılan protezlər, protez saxlayanlar var ki, əməliyyatdan qorxurlar. Zaten əməliyyat istəmirəm, qorxuram. Düzdür, belə bir efirlərə baxmaqla biz də çalışırıq. Qısa bir zamanda onları marifləndirək ki, qorxulu bir şey yoxdur zaten. Bəzən olur, bir saat, saat yarım, iki saat. Başı sağırsın, başı sağırsın, zaten yenə də qorxur. Adı əməliyyat olduğu üçün. Sadəcə, bir narkoz altında gələn bir əməliyyat deyil. O insanları məncə yatızdırıb işləri görmək daha məqsədə uyğundur. Çünki elə insanlar Pasiyentlərini zaten yatızdırıb istəyir. Adi dişi çəkdirməyə qorxan insanlar var. Mən bir rəfiqəm vardı, elə idi. Mən öz diş həkimimə zəng elədim, dedim ki, yəni onun panik atağı vardı, qorxur bu insan. Var elə. Nəyə? Dedi ki, yatızdıraq o zaman, dişini çəkək. Elə də elədik. Müalicəni də istəyənlər var, diş müalicəsi olsun, blablama olsun, qapaqlama olsun, fərq yoxdur, narkoz altında edə bilərsinizmi? Yəni, bir müalicəyə görə narkoz almanın da o qədər də üstünlüyü yoxdur. Amma müalicə zamanında, bax, bu anesteziyanda mənə gəlir ki, zərərləri o qədər çox deyil, elə deyilmi? Yoxsa demək olar ki, zərərləri yoxdur dərəcəsindədir. Yəni, biz əməliyyat etdiyimiz zaman baxmırıq, bir dənə, iki dənə, üç dənə iynədən istifadə etdik və yaxud da daha çox istifadə etdik. Öncələrdə baxırdıq təbii ki, adrenalin təşibinin yüksək olması biraz sıxıntılar verirdi. Hər şey yenilənir, hər şey artır. Günü-gündən bir də burada mənə gəlir ki, güvən hissi çox önəmlidir. Yəni, hər birimizin içində bir qorxu hissi vardır, elə deyilmi? Stomatologların bəs dişlərini kim düzəldir? Mənə çox maraqlıdır. Kolleqalarımız mı, yoxsa sizdə? Bəzən kolleqalarımız, bəzən özümüz. Özünüz düzəldə bilirsiniz. Çox maraqlıdır, yəni. Çünki adəti üzrə, yəni, hər zaman bir dişdə problemi olanlar, insanlar təbii ki, stomatologlara müraciət edirlər. Yəni, efrə veriləsi olsaydı, mən gətirərdim özümüzün necə müalicə edib, çox da asan bir şey deyil, bəzən olur. Təcrübəsin, boşluqdan özümüzü yenə vururuq. Hətta, çox maraqlıdır həqiqətən. Və bir də bir insanın ağız boşluğuna neçə implant yerləşdirmək olar? Normalda tam dişsiz çəniyə 6, 8 və ya 10 implant deyirik. Bir dəfəyə etmək olar, eləmi? Yoxsa... Alt üstü bütün çəniyə bir gündə etmək olar, problem deyil. Yəni, orada bir ağırlıq, hansısa bir proses getmir, zaten ki edirlər, heç nə hiss eləmirsiniz. Bəzən olur, əməliyyat bitəndən sonra pasiyent də deyir,
həqiqətən bitdi. Yoxsa bir dənə, iki dənə qoyuldu implant. Çünki orada vaxt itkisi qalmır artıq. Bu burada etaplardan ibarətdir, deyilmi? İlk növbədə onun bünövrəsini hazırlayırsınız. Biraz öncə göstərdiyimiz kimi. Yani bu normal sümük olursa əgər. Olmursa, bunlar da getmir. Zaten vaxt təyin olunur. 3D-də baxılır, ölçüləri müəyyənləşdirilir. Hansı nahiyə, hansı implant qoyulacaq. Əməliyyat zamanı zaten bir implant 5 dəqiqə, 4 dəqiqə vaxt aparan bir şey deyilə bilir. Çox bir vaxt aparmır. Aha, bax görürsünüz nə qədər miflər gəzir. Yəni, taxtıran insan da, yəni, bəlkə də seçilmək istəyir, qəhrəman kimi özünü göstərmək istəyir, kəşimə gedib implant qoydurmuşam. Bilirsiniz, necə əziyyətli bir şeydir, neçə saat. Bəziləri çox əziyyətli kimi göstərirlər, doğrudur. Təbii ki. Doğrudur. Ona görə, yəni, ən əsası,